Salam gözəl qızlar. Bəlkə də bir qəşəng maşından gəzəyik. Ha get cəhənnəmə. Sənə də yaxşı maşından olacağam gəl. Allah minnətiniz olsun. Harda qaldı sən bu oğlanı? Bezdim elə. Durdum burada. Gəlir də. Göstər. Ay Allah, nə qış çöpçüdür ha bu. Sütmə oğlan. Sən də yaxşı oğlan. Turda. Elə elə. Vay Ruzi, bulardır. He, bulardır. He, bulmuş. Salam ben. Sen kimsin? Bana da lan Ruzi tanımadım. Bunlar bak kolikanlar okşuyor. 2 saat hemen sen görürsün. Başının zaptına bak. Oğlum şu cüm cümün maşında daha siz o dayağımızı yerden götürün. Otur gelin. Göz sene göre biz kimleri görmüşüz seherden. Hele bu dostum. Götürürsünüz biz ne? Gedir otur başıma, çılgının kız başıma, kalır kız başıma, çılgının kız